Salam hər kəsə. Bugün çox maraqlı, bir o qədər də mübahisəli bir mövzu haqqında danışacağıq. Bu mövzu demək olar ki, hər kəsi düşündürür. Ev almaq, xüsusilə də ipoteka ilə ev almaq nə qədər məntiqlidir. Təsəvvür edin ki, siz çoxdan axtardığınız bir evi nəhayət tapmısınız. Qiyməti təxminən 200 min manatdır. Ev demək olar ki, hər baxımdan ürəyinizdədir. Yerləşməsi yaxşıdır, iş yerinizə yaxındır, ətrafında məktəb, market, park var, otaqların sayı sizin ailəniz üçün idealdır. Hətta məhəllədə yaşayan insanlar da sizə xoş təsir bağışlayır. Qısası, düşünürsünüz ki, bu ev sizin gələcək həyatınız üçün mükəmməl seçimdir. Amma sonra bankın qapısını döyürsünüz və ipoteka şərtlərinə baxırsınız. Orada yazılan rəqəmləri görəndə isə bir anlıq dayanırsınız. Çünki 25 illik ipoteka müddətində siz banka 200 min manat yox, ümumilikdə təxminən 300 min manat ödəyəcəksiniz. Yəni sadə dillə desək, 100 min manat sadəcə faizlər üçün ödənəcək. İlk baxışdan bu, həqiqətən də insanı qorxuda bilər. Çox adamın ağlından eyni fikir keçir, mən niyə banka bu qədər pul qazandırım? Niyə 100 min manat artıq ödəməliyəm? Axı bu pul ilə başqa şeylər edə bilərəm. Bu düşüncə tamamilə başa düşüləndir. Amma gəlin bu məsələyə biraz daha geniş və iqtisadi baxımdan yanaşaq. Çünki ipoteka məsələsini düzgün qiymətləndirmək üçün sadəcə bugünkü rəqəmlərə yox, uzun müddətli maliyyə mənzərəsinə baxmaq lazımdır. Burada çox vacib bir iqtisadi anlayış ortaya çıxır, pulun zaman dəyəri. Pulun zaman dəyəri nə deməkdir? Sadə dillə izah etsək, bugünkü pul sabahki puldan daha dəyərlidir. Bunun əsas səbəbi inflyasiyadır. İnflyasiya o deməkdir ki, zaman keçdikcə pulun alıcılıq qabiliyyəti azalır. Yəni bugün 100 manata aldığınız bir məhsulu, ehtimal ki 5 və ya 10 ildən sonra daha baha qiymətə alacaqsınız. Eyni məntiq ipoteka ödənişlərinə də aiddir. Məsələn, təsəvvür edin ki, siz banka hər ay 1000 manat ipoteka ödənişi edirsiniz. Bugün üçün 1000 manat kifayət qədər ciddi bir məbləğ ola bilər. Bu məbləğ sizin aylıq büdcənizin böyük hissəsini təşkil edə bilər. Amma gəlin gələcəyə baxaq. 5 ildən sonra maaşlar müəyyən qədər artacaq. 10 ildən sonra iqtisadiyyat dəyişəcək. 20 ildən sonra isə 1000 manatın bugünkü dəyəri çox fərqli olacaq. Yəni bugün ağır görünən 10.000 manat ödənişi gələcəkdə sizin üçün daha kiçik və daha rahat ödənilən bir məbləğə çevrilə bilər. Başqa sözlə desək, siz bugünün pulu ilə uzun illər sonra daha ucuzlaşmış pul qaytarırsınız. Bu da ipotekanın gizli üstünlüklərindən biridir. İkinci vacib məsələ isə daşınmaz əmlakın qiymətidir. Tarixi olaraq dünyanın demək olar ki, bütün böyük şəhərlərində uzun müddətli dövrdə daşınmaz əmlakın qiyməti artma meyli göstərir. Bunun bir neçə səbəbi var. Birincisi, şəhərlər böyüyür. Əhali artır. Yeni infrastruktur qurulur. İkincisi, torpaq məhdud resursdur. Yeni torpaq yaranmır. Üçüncüsü isə tikinti materiallarının, işçi qüvvəsinin və ümumi tikinti xərclərinin qiyməti zamanla artır. Bu faktorların hamısı birlikdə daşınmaz əmlakın qiymətini yuxarı istiqamətdə hərəkət etdirməyə meyilli edir. İndi gəlin sadə bir ssenari təsəvvür edək. Siz bugün 200 min manata ev aldınız. 25 il sonra həmin evin qiyməti nə qədər ola bilər? Əlbəttə, bunu dəqiq demək mümkün deyil. Amma tarix göstərir ki, uzun müddətli perspektivdə əmlakın qiyməti çox vaxt ciddi şəkildə artır. Mümkündür ki, həmin ev 25 ildən sonra 400 min, hətta 500 min manat dəyərində olsun. Bu halda nə baş verir? Siz banka 100 min manat faiz ödədiniz. Amma evinizin dəyəri 200 və ya 300 min manat artdı. Yəni ümumi maliyyə baxımından siz yenə də qazanan tərəf ola bilərsiniz. Başqa sözlə desək, ipoteka yalnız xərc deyil. Bu, eyni zamanda uzun müddətli investisiyadır. İndi isə tez-tez səslənən başqa bir argumentə baxaq. Bəzi insanlar deyir ki, ipoteka ilə ev almaqdansa kirayədə qalmaq daha sərfəlidir. Onlar düşünür ki, ipotekaya verəcəkləri pulu başqa sahələrə yatırsalar daha çox qazanc əldə edə bilərlər. Bu fikir müəyyən hallarda doğru ola bilər. Amma burada bir vacib detal var. Kirayə ödədiyiniz zaman siz hər ay pul xərcləyirsiniz, amma həmin pul sizə heç bir aktiv qazandırmır. 20 və ya 25 il ərzində siz 10 minlərlə, hətta 100 minlərlə manat kirayə pulu ödəyə bilərsiniz. Amma bu müddətin sonunda sizin adınıza yazılmış heç bir mülk olmur. Əksinə ev sahibi həmin kirayə pulları ilə ya öz ipotekasını ödəyir, ya da artıq mülkündən stabil gəlir əldə edir. Bundan başqa kirayə haqqları da zamanla artır. Bugün ödədiyiniz kirayə haqqı 5 il sonra daha yüksək olacaq. 10 il sonra isə bəlkə də 2 dəfə artacaq. İpotekada isə çox vaxt ödənişlər sabit qalır. Bu da uzun müddətli planlaşdırma baxımından böyük üstünlükdür. Bununla yanaşı ev sahibi olmağın psixoloji tərəfi də var. Öz evinizdə yaşamaq insana fərqli bir rahatlıq verir. Siz evinizi istədiyiniz kimi təmir edə bilərsiniz. Divarları boyaya bilərsiniz. Mebel dəyişə bilərsiniz. İstədiyiniz kimi dekorasiya edə bilərsiniz. Heç kim sizə divarı deşmən, ev heyvanı saxlamayın, təmir etməyinə demir. Kirayədə qalanda isə hər zaman başqa bir insanın qaydalarına uyğun yaşamaq məcburiyyətindəsiniz. Bütün bunları nəzərə aldıqda ipoteka sadəcə bank borcu deyil. Bu, eyni zamanda gələcəyinizə qoyulan bir sərmayədir. Bu, ailəniz üçün uzun müddətli sabitlikdir. Bu, sizi inflyasiyadan müəyyən qədər qoruyan bir aktivdir.
Əlbəttə, ipotekanın riskləri də var. Maliyyə planlaması düzgün aparılmasa, bu öhdəlik ağır ola bilər. Buna görə də qərar verməzdən əvvəl insan öz gəlirini, xərclərini və gələcək planlarını diqqətlə analiz etməlidir. Amma düzgün planlaşdırma ilə ipoteka bir çox insan üçün həyatında verdiyi ən ağıllı maliyyə qərarlarından birinə çevrilə bilər. Bəs siz necə düşünürsünüz? Uzun müddətli ipotekaya girmək riskli addımdır, yoxsa bugünkü iqtisadi şərtlərdə ən məntiqli qərarlardan biridir? Fikirlərinizi rəylər bölməsində mütləq yazın. Hər birini oxuyuram və mümkün olduqca cavablandırıram. İzlədiyiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənədək.